rəhmətə getmiş qardaşının övladı üçün verilişə gəldi. Novruz bayramı ərəfəsi uşağa aparıb gedib. Belə bir şeylər biraz... var ki, ona efirdə demək olmur. Sən axtarıram, həmin uşağı hardan tapdı? Gedib onu götürüb, gizlədibdi. Hansı məqsədlə uşağı oradan götürüb? Xəstəxanada ikizlərdən biri yoxa çıxdı. İki həkimin arasında ikisi bölüşürdülər. Yeganənin şok etirafları. Üç inəni qarışdır, məni paraliz kimi elədilər. 6 iyul, saat 16-da sən axtarıramda.